Salam hörmətli izləyicilər, xoş gördük hər birinizi. Hörmətli izləyicilər, buyurun baxın. Bax belə 120 baş boz kərə qoyunlar satılır. Maşallah. Buyurun baxın. Bugün də avqustun 19-u 2023-cü il. Buyurun. Neçənci qarındır qardaşım? Birinci qarın. Birinci qarın doğacaq. Birinci qarına doğacaq. Birinci qarına doğacaq. Bu 120 başın neçəsi elə olar? Bax sən tutduğun kimi. 65 dənə. 65 dənə. Hələ birinci qarına indi doğacaq. Tut görək, tut görək. Bax bu da. Bə, bə, bə. Saxlaya bilmirsən dəyəsən qardaş? Bax bu da qoçudur. Saxlaya bilmirsən dəyəsən. Koş, koş. Ah. Maşallah olsun, maşallah. Neyse kürəyindədir? Bu 2 yaşını tamam eləyib, 3-ə indi keçir. 2 yaşını tamam eləyib, 3-ə keçir. 3-cü yaşın içindədir. Tabi bu əvəz olunmazdır da bu. Tabi. Evet, buna ne deyəsən? Qoyunlar da belədir, yani qoyunlar da zəif qoyundur. Qoyun da qoça... Qoyun da qoçun balalarını. Qoça satan qoyunlardır. Buyurun, baxın. Erkek soğulur hamısı onun balaları. Birinci kürəyindədirlər. Sələm. Şey. Maşallah maşallah. Buna durna, bak. Durna. Boz qaçın balası bak. Hələ kürəyin yarmayıb bak. Hələ indi yaracaq bak bak. Hamısı da boğaz. Bir qapın heyvanıdır. Bir qapın heyvanı. Hörmətsizlərlər. Bir qapın heyvanıdır bak gördüyünüz kimi. Kuzudur da kuzu, baba doğmamışlardı bak. Allah heç hansı doğmuyor. Bak 1, 2, 3, 4, 5, 6. Heç birisi doğmuştu. 65 tanesi doğmamıştı. 65 tanesi doğmamıştı. Oradan kalanı 1 doğmuş, 2 doğmuş. Şeh. Şeh. Şey koçun balalardı. Bak ha. Bak bak bak. Koçun balası. Hele 1 yaşında. Bir yaşında. Şey. Tabi bu əvəz olunmaz da bundan YouTube'da yoxdur. Hal-hazırda satdıqda YouTube'da bu qoyundan yoxdur. Hər anda istəyirsiniz oturun, səhərdən axşama qədər axtarın. Bax belə qoyun satdıqda YouTube'da qarşınıza çıxsa nə deysən durmuşam. Yoxdur. Yəni bundan satdıqda yoxdur. Bir dənə burdadır. Bunu da mən çəkib göstərirəm sizə. Bax qardaş, bax. Bir kürəyindir. Bir kürəyindir. Bir dəfə doğub ikinciyə boğaz. İkinciyə doğacaq. İkinciyə boğaz. Bu heyvan qardaş neçə qarına qədər ağzında quzu tüşü olur? Neçə qarından sonra böyrdə quzu tüşləri var, onlar düşür. Qardaş, 3 qarından sonra ağzında quzu tüşü qalmış. Hə, yəni yoxdursa demək. Ha, yoxdursa demək 4. Üçüncü qarından sonra da qoyunu tanımaq, yəni biraz çətin məsələ. Çətin məsələdir. Yəni bu reallıq. Bəli. Qoyunu tanımaq üçüncü qarından sonra çətin məsələ. Yani yaxşı qoyunlar var, etçil olar, kəmsil qoyun var burada. Bir 10 dənə kəmsil qoyun var. Onlar 4-cü qarına gedir, onları özüm saxlayıram. Hə 3 dəfə doğur da, hə? 3 yox, 3 dənəsini doğur. Bir dəfə niyə 3 dənə doğur? Bəli, bəli. Bu 120 baş qoyun neçəsi eşsiz doğandı təxmini? Harasa 60-ı, 70-i, bax belə səllimat da qoyun yaxşı oxuyan. Hə 70-i, 78 doğur. Düzdür qardaş. Qoyun döl baxdı. Yaxşı xamda otuyanda, dölün yaxşı götürəndə bəli, bəli. Çox eşsiz olur. Yəni bu belə xamda yiyən qoyunda maşallah olsun. 120 dənəsə bunun yoxdursa bir ən azı 68 doğacaq inşallah. Qoyunda gördüyünüz kimi dana kimi qoyunlardır. Maşallah olsun. Buyurun baxın. Hörmətli izləyicilər, kanalımıza da abunə olub videolarımızı bəyənməyi unutmayın. Xahiş edirəm əziyyətə qarşılıq verin. Buyurun baxın. Mən özüm də qoyun otarıram. Eyha! Bu da bu göz kazanımları. Gördüğünüz gibi boşlara koyun.
Bu ne sensin dedi kardeş? Hala doğmuyor kardeş bu. Doğmuyor. Hala tokuzudur. Şişeğine gelir. Tabi hele hürmetsiz geldiler. Kanala abone olun, videoları beğenin. Zahmet olmasa baktığım için her birine teşekkürler. Bizden seçip göstermeye, sizden de buyruk çalıp almak. Buyurun bakın. Koyun sahibinin adı Barat'tı. Kim zengelese desin Barat'ın boz koyununa göre zengelemsem. Kim zengelese koyun sahibinin adı da Barat'tı. Desin Barat'ın boz koyununa göre zengelemsem 120 baş bir koyuna göre. Yani ben adlarını koyun videoları seçip paylaşırım. Herisinin sahibi bir başkadır. Ben reklamcıyım. Buyurun bakın. Gelin alın Barat kardeşinin koyununa. Boz koyun Barat'ındır.